Xalq artisti Ağadadaş Ağayevin törətdiyi insidentlə bağlı yeni detallar bəlli olub. Hadisə Madeira klinikasının qarşısında baş verib. Madeira klinikasının mühafizə xidmətinin rəisi Vali Sultanov hadisənin təfərrüatını açıqlayıb. Ağadadaş Ağayev bir gün əvvəl də klinikada olub. Ötən gün səhər saatlarında eyvandan deyib ki, həkim gəlsin. Həmçinin gözətçini təhqir edib. Gözətçi Nurəddin Cəlilov isə təhqirlərə görə ona etiraz edib. Onlar arasında mübahisə həm klinikanın həyətində, həm də içərisində davam edib. Hadisə nəticəsində xəsarət alan qadın isə Madeira klinikasının qeydiyyat şöbəsinin əməkdaşıdır.